Dünyada sirrini gizlətməkdə davam edən Bermud üçbucağı barədə bəlkə də çoxları bilir. Amma Bermud üçbucağı dünyada yeganə belə sirli yer deyil. Dünyanın müxtəlif yerlərində Bermud üçbucağı kimi onlarla sirli yerlər mövcuddur. Onlar da özlərində çox saylı sirləri gizlətməkdədirlər. Bugünkü videomuzda dünyanın ən sirli yerlərindən bəzilərini izləyəcəyik. Sakit Okeandakı Şeytan Dənizi və Əjdaha üçbucağı adlanan ərazidə müntəzəm olaraq Bermud üçbucağını xatırladan hadisələr baş verməkdədir. Şeytan Dənizi Yaponiya sahillərində yerləşib və orada da tez-tez maqnit anomaliyaları, qəribə işıq saçan alovlar və naməlum obyektlər, həmçinin müəmmalı şəkildə yoxa çıxmalar qeydə alınıb. Bu ərazi Yaponiyanın dəfələrlə başına oyunlar açıb. Şeytan dənizində baş verənləri öyrənmək və bunun düşmən təxribatının olub-olmamasını yoxlamaq üçün 1952-ci ildə Yaponiya hökuməti oraya Kayo Maru 5 adlı elmi tədqiqat gəmisini göndərdi. Gəminin heyəti 31 nəfərdən ibarət idi. Amma gəmi Şeytan dənizinə daxil olan kimi orada yoxa çıxdı. Yaponiyalı mütəxəssislərin gəmi ilə əlaqə saxlamaq cəhdləri isə boşa çıxdı. Bundan sonra Yaponiyanın daha bir neçə gəmisi Şeytan dənizinin yanından keçərkən orada yoxa çıxdı. Bütün bunları nəzərə alan Yaponiya hökuməti Şeytan dənizini təhlükəli ərazi hesab etdiyini bildirərək oraya gəmilərin yaxınlaşmaması barədə xəbərdarlıq işarələri yerləşdirdi. Yer üzərində daha bir təhlükəli və sirli yer ABŞ-ın Utah ştatının şimal-qərbində yerləşir. Bigeloy rançosu adlanan bu yer 480 akralıq ərazidə yerləşir. Ərazinin üzərində dəfələrlə naməlum uçan obyektlər qeydə alınıb. Bundan əlavə, həmin ərazidə qeyri-adi hadisələr də baş verməkdədir. 1994-cü ildə həmin ərazini pulla satın alan Terry və Gwen Shermanlar özləri də bilmədən başlarını bəlaya saldılar. Rançoya gəldikləri ilk gündən Shermanlar otlaq yerində böyük canavar gördülər. Amma canavar özünü olduqca sakit aparırdı. Shermanlar hətta onu tumarladılar və heyvan bir an özünü adi ev itlərindən biri kimi apardı. Amma biraz sonra canavar gözlənilmədən kiçik buzovlardan birini ağzına götürərək ildırım sürəti ilə qaçmağa başladı. Sherman dərhal silahı əlinə alaraq canavara atəş açdı. Ancaq canavara bu güllələr təsir etmirdi. Buna görə Sherman canavara iri qırmalarla atəş açdı. Yenə də canavar yaralanma nişanı olmadan yoxa çıxdı. Halbuki Shermanın güllələri ayı öldürmək üçün nəzərdə tutulmuşdu və onun sərras atışından sonra hər hansı heyvan yerindəcə can verirdi. Shermanlar sonraki günlərdə canavarı izləyərək tutmağa çalışsalar da buna nail ola bilmədilər. İzləndiyini hiss edən canavar bir daha fermanın ətrafında görünmədi. Amma bu da son olmadı. Belə ki, rançonun üzərində peyda olan unular və uçan odlu şarlar bu dəfə Shermanları narahat etməyə başladı. Odlu şarların ferma üzərində dövrə vurması və ona hürən itlərə yaxınlaşması faciəyə səbəb oldu. Odlu şarın yaxınlaşması nəticəsində dəhşətli şəkildə yanan 3 çoban iti öldü. Bunun ardınca odlu şarlar heyvanlara da zərər verməyə başladılar. Nəticədə bütün bunlardan bezən Shermanlar 1996-cı ildə rançonu Robert Bigeloy adlı birinə satmağa məcbur oldular. Bigeloy sirli hadisələrin öyrənilməsi üzrə Discovery Science Milli İnstitutun əsasını qoymuşdu və rançonu almaqda da məqsədi burada baş verənləri öyrənmək və araşdırmaq idi. Bigeloy rançonu alandan sonra orada baş verən sirlərin tədqiqatı və nəticələri barədə bir kəlmədə olsun elmi dairələrə məlumat və ya hesabat verməyib. Yəni ki, orada baş verən hadisələr gizli saxlanılırdı. Bugünkü gün rançoya yaxınlaşmaq isə ABŞ hökuməti tərəfindən qəti şəkildə qadağan edilib və bu ərazi güclü şəkildə mühafizə edilir. Bermud üçbucağında baş verənlərə oxşar hadisələr ABŞ-dakı Michigan gölündə də təkrar olunur. Bu baxımdan Michigan gölünün ortası ölüm saçır. Michigan gölündə müəmmalı yoxa çıxma hadisəsi ilk dəfə 1937-ci ildə qeydə alındı. 1937-ci il aprel ayının 28-də McFarland yük gəmisi Pensilvaniya ştatının Erie limanından Wisconsin ştatının Port Washington limanına yola düşdü. Gəminin yolu Michigan üçbucağından keçirdi. Gəminin kapitanı George Donner yorulduğundan idarə etməni köməkçisinə tapşıraraq yatmağa getdi. 3 saatdan sonra köməkçi kapitanı o yatmağa gedəndə onu yerində tapmadı. Dərhal gəmi ekipajı hər yeri ələk-vələk etməyə başladı. Amma kapitanı gördüm deyən olmadı.
O vaxt bunun təsadüf olduğunu və kapitanın kiminsə tərəfindən öldürülərək dənizə atıldığı ehtimalı irəli sürüldü. Ancaq bunun üçün ortada fakt yox idi. Bundan bir neçə il sonra Michigan üçbucağında analoji hadisə digər gəmidə də baş verdi. Yenə də yoxa çıxan kapitanı tapmaq mümkün olmadı. Ötən əsrin 40-cı illərində isə Michigan üzərində uçan təyyarələrin səssiz-səmirsiz yoxa çıxmaları qeydə alındı. Eyni hadisə gəmilərlə bağlı da baş verdi. Bundan sonra Michigan üçbucağının ortasına yaxınlaşmağa heç bir gəmi cəsarət etmədi. Gəmilər gölün ortasında deyil, onun sahilləri üzrə getməyə daha çox üstünlük verirlər. Michigan üçbucağının da sirri açılmamış olaraq qalır. ABŞ-ın Colorado ştatındakı San Luis vadisində də qeyri-adi hadisələr baş verir. Vadi üzərində mütəmadi olaraq naməlum uçan obyektlər qeydə alınır. Buna görə də UNO həvəskarı Jude Mesolin San Luisdə UNO'ların müşahidə məntəqəsini yaratdı. Nəticədə hər il minlərlə həvəskar UNO'ları müşahidə etmək üçün oraya axışmaqdadır. Təkcə 2000-ci ildə San Luis üzərində 50 UNO qeydə alınıb. Nə qədər qəribə olsa da UNO'ların San Luis üzərində peyda olmaları heyvanların yoxa çıxması ilə nəticələnir. 1967-ci ildən bəri San Luisdə yüzlərlə heyvan yoxa çıxıb. Sonralar onların bəzilərinin skeletlərinə San Luis ətrafında rast gəlinib. Hələlik San Luisdə də baş verənlərin səbəblərini müəyyən etmək mümkün deyil. Daha bir sirli üçbucaq ABŞ-dakı Vermont ştatının cənub-qərbindəki Bennington adlı ərazidə yerləşir. 1945-1950-ci illərdə orada 5 yoxa çıxma hadisəsi qeydə alınıb. 1945-ci il noyabr ayının 12-sində 75 yaşlı Middy Rivers ovçularla birlikdə həmin ərazidə ova getdi. Qayıdarkən Rivers müəmmalı şəkildə yoxa çıxdı. Halbuki o bu əraziləri 5 barmağı kimi tanıyırdı və onun meşədə azmasından söhbət belə gedə bilməzdi. 1946-cı il dekabr ayının 1-də 18 yaşlı tələbə Paula Weldon Benningtonda gəzərkən sirli şəkildə yox oldu. 1949-cu il dekabr ayının 1-də James Tedford avtobusla evə qayıdırdı. Onu qohumları avtobusa mindirdilər. Avtobus heç yerdə dayanmadan mənzil başına getdi. Avtobusdan düşəndə Tedford yoxa çıxmışdı. 1950-ci il oktyabr ayının 12-sində 8 yaşlı Paul Jepson, 1950-ci il oktyabr ayının 28-də isə Langer soyadlı az yaşlı oğlan uşağı bu ərazidə yoxa çıxdı. Hələlik bu müəmmalı yoxa çıxmalarının sirrini açmaq mümkün olmayıb. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək